Va aleykum salam wa rahmatullahi wa barakatuh. Bil hadis paylaşılıb ki, şey, hadisdə buyurulur ki, kim qadını ərinə qarşı təhrik edərsə bizdən deildir. Bu hadisin şərhi nədir? Hadisin şərhinə gəldikdə, elhamdülillahi vahda vəssalatu vəs salamun ala man la nabiya ba'dah amma ba'd. Değerli Müslümanlar Bu zül hadisler Demeli İslam terbiyesini gösterir ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem Ailede Aile zemininde Fitne fesat töredecek adamlara şamildir Ki Aileye girip de Aileni karıştırmasınlar qadını ərinə qarşı çıxartmaq. Yəni bu hadisin şərhində bir neçə səbəb gətirilir. Məsələn, mümkündür ki, bir nəfər qadına deyir ki, sənin ərin qocadır. Və ya hətta ki, e, gözəl deyil. Və ya hətta filankəs bundan yaxşı idi. Sən niyə ona getmədin, buna getdin? Və ya hətta ki, sən nə gözəlsən. Necə oldu, buna alə getdin? Və ya hətta ki, ə, ərinin xasiyyətini əsas götürərək sən bununla yaşamağa məcbursanmı? Boşan, rahat get, özünə bir həyat qur kimi. Bax, bucür, buna bənzər istənilən söz, istənilən söz. Yəni bir qadına bir qadını təhrik etmək ki, sən bunu bacalarsan. Bununla yaşamağa məcbur deyilsən ki, nə gözəl qadınsan, gəncsən, cavansan, həyat qabaqdadır. Buna bənzər nə sözü desə o şəxs Allahun Rasulu sallallahu alayhi və sallam demişdi ki, o adam bizdən deyil. Hədisin mətnini oxuyaq orijinalından. صون ربي داز دا فايق لي هنا اللهم صلى الله عليه وسلم بيرور ليس منا من خبب امراه على زوجها او عبدا على سيده رواه ابو داود والنسائي واحمد بو Abu Hurayra radiyallahu anhu'dan rivayet etmişdirler. Rivayet edənlər İmam Abu Davuddur. İmam Abu Davudda 2175 saylı hadisdir. En-Nesaide Sunanul Kubra'da 9214, İmam Ahmeddə isə 9157 saylı hadisdir. Bəli, deməli bu hadisdən Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurur ki bizden değil bir kadını erine karşı çıxardan adam bizden değil köleye köleyle ağasının arasına giren adam demeli köleyle ağasının arasına giren ve bir de kadınla erinin arasına giren Bəli, değerli Müslümanlar. Nə olursa olsun. Eee bir bir nəfərə xəbər çatdısa ki, bir ailədə konflikt var, heç vaxt o ailəyə gedib də ona arxa çıxma. Ona arxa çıxma ki, sən bundan boşan, mən səni bundan xeyirlisi ilə evləndirərəm və yaxud da ki, ona e, sənin qabaqda şansın var, sənin daha çox şanslısansa deyib onu ailəsindən ayırmaq olmaz. Ümumiyyətlə çox təəssüf e, təəccüb ediləcək haldır. Günümüzdə o çox baş verir. Məsələn, eee bir ailə bunlar razılaşıblar bir-biri ilə, evləniblər. Yaşlarının müəyyən vaxtında bir də görürsən ki, kimisi isə onu təhrik edir. Hansı sözlərlə? Heyf səndən deməklə, heyf səndən. ya kişiye değilir ya kadına değilir. Heyf senden. Hes bununla yaşayacak adam değildin. Şeytan hele ki her kesi özüne haklı, güzel, daha hayırlı gösterir. Sanki heyf bundan buna gelmeli adam değildin. Bu kişiye de değil bilər, kadına da değil bilər. Ama bu söz değil. Çünkü onun sahibi Həman özü barəsində yüksək fikirdə olur. Özü barəsində düşünür ki, bəli, heyf mənim gəncliyimlə. Görkümə getdim. Halbuki bunlar sevi bilər bir-birlərini. Deməli, şeytan bu sözdən istifadə edir və insanı daha xeyirli kimi göstərir, halbuki o yaşadığı adam daha xeyirli adamdır onun üçün. Xeyirlidir ki, Allah onu qismət edib ona. Allah sizi birləşdirib. Ola bilərsən, səbirli sən o səbirsizdir. Sən heələ düşünmə ki, e, məsələn, sən gözəl idin. O səndən gözəl deyil idi. Zaten kişi qadından necə gözəl olar ki? Yenə də götürək ki, özünə münasib bilmisənsə əgər, sən bilginən ki, sənin münasib bilmədiyin adamda daha neçə neçə xeyirli işlər vardır ki, o da səni o sahədə örtür bircə gözəlliklə deyil ki, neçə-neçə gözəl qızlar vardır ki, heç onlar ailə qura bilmədilər. Onların heç dəyəri olmadı. Çünki onlar özlərini çox gözəl zənn etdilər. Ona layiq deyiləm, buna layiq deyiləm evdə qaldılar. Uğur qazana bilmədilər. Səbəbi özlərini çox yüksəkdə görmək. Sən özünü yüksəkdə görmə. Sən bir şeydə ailədə ailəndən üstün ola bilərsən ya zənginlikdə ya gözəllikdə ya sağlamlıqda ya elmində nədəsə üstün ola bilərsən amma bilginən ki bir şeydə ondan əskiksən Allah spontan beləcə tamamlayır yoxsa insanlar öz ağlı ilə tam olaraq sevgi ilə deyil də ağlı ilə ailə qurmaq istəsələr Onların qurduğu ailə Avropalıların ailəsi olacaq. Aylar illər keçdi, tamam. Bunlar ayrıldı, yeni cütlük yarandı. O cütlük, bu cütlük e, ondan çıxıb buna, bundan çıxıb ona ələ getmək kimi hadisələr və nəticədə nə övlad sayğısı olur, nə ailə dəyəri olur, heç nə olmur. Sadəcə olaraq heyvan kimi şəhvət üçün yaşayan insanlar. Men bunu beğenmirəm, gedir başkasına. Sonra onu beğenmir, gedir başkasına. ve bir heyvan hayatı yaşayırlar. Yani o bir insanın bir neçə ailə qurmasına ait değil. Ola bilər ailədə sahabaların başına gelip bununla alınmayıp digeriyle. Bir var ki alınmayan aile münasibəti yani alınmır. Heç tür bunların bir yerde e, barışmırlar. O farklıdır. Bir de var insan nefsine göre. Ben bunu artık beğenmem. Deyip yeni aile kurması. Bilginen ki onu da beğenmeyeceksen. Çünkü zövk testes, süratli, değişken bir şeydi. Zövke göre aile kurulmur. Zövk değişkendi. Zövke göre aile kurulsa onda insan her aylarda, her ilde yeni aile kurmalıdır. Zövk değişir. İnsan evi bir tür dizayn edir zaman kesir evin dizaynı değişir değiştikten sonra değil ki bak e, bu ne güzeliymiş niye ben huzur kurmuştum bu aldatmazadır ey insan aldanırsan hele o birisi de güzeliydi bu da güzeldi <coughs> zövgün değişip ona göre sana daha güzel gelir yani bunu ev dizaynında mümkündü ama ailede mümkün değil ki İnsan hər zövqünə görə ailəsini dəyişməz ki. Bax, ona görə də ailədə bir hadisə baş verəndə ağıllılar həmen o ailəni toqlamır. Toqlamır. Yəni e, təbiiidir. Yəni sahabelərin başına gəlib Allahın Rasulu sallallahu alayhi və sallam boşuyub. Yəni bu hər, hər dəyər, dəyərli ailədə ola bilər, amma bu hadisə baş verəndə həmen onları boşamaya doğru aparan və yaxud da ki ona arxa çıxıb da e, onu e, sən daha xeyirlisən deyib əlinə qarşı təhlükə edən insanlar bilsin ki Allahın rəsulu deyib ki o bizdən deyil. Bu çox ağır sözdür. Bizdən deyil. Bu hədisin təfsirində deyilir ki o dindən çıxmır. Bizdən deyil, yəni kafirdir demək deyil. Allahın Resulü burada deyil ki, o bizim tərbiyədə deyil. Bizim minhecimizdə deyil. <coughs> bizim yolumuzda deyil. <coughs> niyə qadını ərinə qarşı, işçini rəisinə qarşı, vətəndaşı vətəninə qarşı? Niyə çıxardırsan? Bax, bu bu xarakter doğru xarakter deyil. Kimdəvardırsa bunu hemen tərk etsin ya müdaxilə etməsin ya da barışdırsın. Qadın deyəndə ki, bunun xasiyyəti ilə mənim xasiyyətim tutmur, sən onun daha xeyirli, məsələn, kişinin daha xeyirli bir xasiyyətini tap de. Bəs filan şey, axı o da sənin filan əybinü örtür. Bax beləcə yəni insanı özünə qaytar ki, sənin də sikeş yerlərin var. Siz bircə ailəsiniz və olacaqsınız. Bax bu şəkildə barışdırmağa doğru e, addım atılmalıdır, ayrılmağa doğru deyil. Bu hadis bizə bunu göstərir. Vel ilmu indallahi taala və axiru da'wana anil hamdu lillahi <Sessizlik> rabbil alamin. Assalamu alaykum və rahmatullah və bərəkatu.